Hatun, sən mənim canım, yayda biz səninlə burada sağollaşdıq. Deyilən hə. Bəli. Neçə kilo attın bala sən? Mən o gündən bu günə hardasa deyim də 1-17-18 kilo atmışam. Səbəb nə oldu ki, birdən qərara gəldin? Kök də deyildin, ha? Yox, yox, kök idim. Kök idim. Dilarə xan bilirdi. Hətta biz demək olar ki, hər şeyimizi paylaşan insanları bir-birimizlə. O görürdü ki, mən heç cür arıqlaya bilmirəm də. Və? Mənim ödümdə böyük bir problem oldu. Aha. Hə, ödü götürəndən sonra elə bir ki, dietoloq, endokrinoloq ikisi bir yerdə. Onların konsiliumundan sonra aha. Mən yəni başqa çarəm yox idi da mən bu dietanı eləməliydim. 21 deməli, gün ac qaldım. Deməli ödən sonra. Xahiş edirəm ödünüzə burdan təşəkkür bildirin. Bəli, ondan sonra dieta saxladım və demək olar ki 21 gün ən çətini 21 gündür. Aha. Acma qalmaq tamam. Tam ac qalmırsan, yəni ki onlar səni elə qidalandırırlar ki sən yəni ki istədiyin o enerjini o qidalardan alırsan. Alırsan. Anladım. Çətini bir neçə müddətdir. Bəs dedilər ki Aygün xanım ad günündə dedi nə kökəlmisən nə bilim yoxsa bir zarafat idi. Yox yox, doğrudan buradan Aygün xanımı salamlayıram. Aygün xanım bilirsiz də illərdir yəni bu kilo söhbətində mübarizə aparan bir xanım. Bəli, mən də hər zaman belə deyim də belə qrup Azərbaycanca nədir? Belə də iri yəni o bəzən biraz biadəb çıxır belə. Nə demədim onda yaxşı. Bir şeylər istəmirəm. Eşitmək. Gəl belə deyək balıq ətli. Biz onu bilmirik. Məncə də. Ondan sonra yəni ki mən də hər zaman ki mübarizə apardığıma görə o mənə dedi ki xatun mütləq arıqlamalısan. Aha. Yəni səhnə insanı. Mən də gördüm ki Aygün xanım maşallah özlərində elə işləyib. Bəli. Maşallah. Ona görə məndə iş geri qalmırsan, maşallah bir də özünədir. Bəli, həqiqətən. İndi bir dənə söz deyim, Dilarə xanım. Mən canınız bir bala. Bax, mən indi kilo vermişəm. Camaat, kilo vermək nədir ki? 5 dəqiqədə, yəni vermək olur da bir aya. Camaat gedir, gözünün rəngini dəyişir. Bütün o, belə necə deyim, kökdən dəyişdirir özünü, ondan danışan yoxdur. Bəli, biz işi kökdən görürük. Mənim bu arıqlamağım da ölkəyə verilişlərin mövzusu olub, canım. Bax, çox dubarə idi. O dişərli olsun. Linzalar məni bezdirmişdi. Dişərli olsun, xeyirli olsun, sənə uğur gətirsin, canım mənim. Amma çox gözəl yaraşıb. Əmən canım. Yaxından belə gördüm, amma sən özünü əgər belə gözəl hiss edirsənsə, mən də özümü belə gözəl hiss edirəm, doğrudan.